Bugün Bakı Badamdart maşın bazarında çox maraqlı bir model var. 7 il, bəli, 7 il qarajda qalıb maşın zabidir və Almaniyadan gəlib və orijinal probeqdədir. İndi maşını ətraflı çəkib siz Avtoforum Azərbaycan izləyicilərinə göstərəcəm. Baxsınlar, görün bizim Avtoforum Azərbaycan izləyiciləri. Bu necə maşındır? İndi maşın sahibi gəlsin, haqqında ətraflı məlumat versin. Siz də bizdən məlumat toplayalım. Qiyməti 16 minə deyirlər, ha, bax. Baxın, sonda bildirin ki, dəyər ya yox. Bəzici var. Hə, əyləş, ya Allah. Heç bir problem yox. Sağ ayağına, sağ ayağına, gülü bir, sağ ayağına. Sağ ayaqdın da bu? Hə, sağdır, hə. Bizim intiham verəndə sağ ayağımızdan keçirdik. Qapıyı bağla, qapıyı bağla, ciddi çəkirik, ciddi. Sizdən bir köşürüm. Hə, gülü birimiz maşallah, yox, ya çaydan keçdim maşına. Sən mənə gözünüzü da gətirərsən, amma istəyirəm ki, bu maşın satılsın. Maşın əla vəziyyətdə, necə lazımdır, bez kraska, bez problemsiz, çörəri kim özü üçün alsa udacaq. Yox, satmaq üçün alsa onda da laf udacaq, çünki çörəridir. Daşı kişmişli bulqı var bunun tərkibində. Bəli. 7 ildir bu maşın. Bu nə demək idi? Yəni super, bək gedən pervi sortundan. Bəli, elegantdır, motor 2-4-dür. Görsü təmizliyi yerində, satanı özü belə əli yüngül. Alana Allah xeyir versin, satana da əlbəttə Allah xeyir versin. Nə deyim? Qiyməti deyək? Qiyməti 16-7-yə deyirəm. 16-7-yə, indi hörmət edib stopka eləyərik. İri 98-dir, yəni heç bir problemi yoxdur, yəni problemsiz maşının hər bir şey yerində. Təmizliyi, əsas maşında nə lazımdır? Təmizliyi. Təmiz olsa deməli maşın problemsizdir. Bak, gülü bir, bax, bizim Göyçaydə bir çayçı var, Yaqub baba. O özünə BMW aldı, indi sizə görə Mercedes alıbsınız. Yəni bu çay işində belə qəşən pul varmıyorsunuz, maşallah. Heç nə var, niyə yoxdur? İnan markalarda gəzirsiniz. Mən 23 ildir bazardayım, mən tanıyan tanıyır. Mən 23 ildir bazardayım. Çayda da pul var, suda da pul var. Gəl iş bazarasan. İndi ki bizim zamanədə kim ki deyir, mən misal üçün Azərbaycanda acımdan öyrəm, dövlətdən narazıdır, onun günah özündədir. Çünki bu dəqiqə yerə atılan zibil də pula gedir. Hətta atdığımız o krok da pula gedir. Bizon bankalar deyə. Konechno, onlar da gedir. Çünki o saat 11-ə qədər yatır, dövlətdən narazıdır. Dövlət sənə deyir 11-ə qədər yat. Mənim kimi dur saat 5-dən gəl. Əziyyət çək, al belə 4 göz bir dənə səndə qoyanım. Bibi, çoxları ağlayır, bilirsən də. Yəni, qazansa da ağlayanlar var. Amma maşallah, siz deyirsiniz ki, yox, mən şükür qazanırım. Mən şükür deyiləm, şükür. Oğul doxutmuşam, qızlara vermişam, ailə, yəni evimi hər bir şəraitimdə qurmuşam, eləmişam. Nə şükür deyiləm, çayda pul var, niyə yoxdur ki? Onda bir əlaqə nömrəsi deyək. Bir əlaqə nömrəsi. Bu maşına elçi çıxanlar çıxa bilsin elçi. 077 381 6599. Maşına harada baxmaq olar? Maşın Sumqayıt şəhərində, Saray qəsəbəsində. Hara deyilsələr, yəni əgər fikirləri ciddidirsə, problem deyil, dedikləri yerə biz gedə bilərik. Amma fikirləri ciddi olmaq şərti ilə, yoxsa mən gedim ora, o mənə götürsün, masalıya çıxarsın, desin, yox, xoşuma gəlir, onda abratın bezin pulumu versin. Aha, maşallah, al verin bütün incəliklərinə. Məlumatlıdır, maşını mən göstərim izləyicilərimizə ətraflı. Bəli, Mercedes-dir, gördüyünüz kimi, böyle birbirimizin obyekti burada, bax, bu çadır var. Eskimos çadırını oxşayır, o Eskimolar var ya, Sibirdə yaşayan. Hə, burada oturur, əyləşir. Bu da satışa çıxardığı 2.4 mühərrikli Mercedes-dir. Maşallah. Mercedes-i deyə bilmərəm, amma bu Bakı bazarında gəldirsə, gülü bibimizin çayından mütləq şəkildə içməlisiniz. Yəni, içmədirsə, qəti qadığandır bazardan çıxış, olmaz. Maşallah, maşını da bazara qəşən yazdırıblar. Palirovkası, zazorları, hər bir şeyi baxırıq zazorlarına. Yəni, baxırsan, elə bir zavod maşınıdır. Bir dənə nöqsan, tapa bilmirsən. Əladır, əla, qəşəng. Maraqlananlar, zəng vurun, əlaqə saxlayın. Mercedes həvəskarları.